Əli Adalet YouTube kanalında demək olar ki, bütün Meyxan sevənlər səni gözləyirdi. Şəxsi biznes qurmağa getdin, yoxsa Meyxana sənətini yenidən davam etdirmək üçün? Mən istəyir o sahə. Yəni, mənə salam verən məndən xeyir görüb gələr burada. Vahid Qədimi, yəni ümumən axtarışdadır. Hətta belə bir məsələ var ki, Interpol axtarır. İstər ki, buna da bir açıqlama verəsən, hər kəs üçün maraqlıdır bu. Əli, bir söz deyim sənə qardaş. Bəhri Təbrid elə canırdı ki, o da bir meyxana bir. Bax, ora toxunan yoxdur. Show biznes, qaqaş axtarış, bac oğlu. İndiyə qədər 15 il keçib dillər əzbərdir. Gözləyirəm də kimsə deyər, tapa bilmirəm, hələ ki çıxmır o üzər. Elə hamısı musiqili, musiqili. Rəşad o vaxtı görmüşdüm ki, çox istirahatlı uşaq, çox. Valla, hayıfdır. Adam bir dənə söz deyər ki, hayıfdır. Ən çox elə bu dəqiqə narahat edən kərimdir. Bir də Rəşad da olur. Nədən razısan, nədən narazısan? Biraz yeniliyi gətirə bilmirlər bu sənətə. Heç olmasa bir balaca silkəniş verdi, açığı deyim, xosluq. Abi tərpənin də, nə qədər olar, dalay, dalay, məsəl üçün, da-da-day, da-da-day. O, musiqiliyə çox yol verirlər, qardaş, mən sənə açığı. Onda gedin olun müğənni. Əli Ədalətli təqdim edir.